Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Space Səhər efirində gərgin anlar yaşanıb. Olay yazır ki, əməkdar artist İlkin Əhmədov qonaq olduğu canlı yayıma 2 saat gecikib. Sənətçinin verilişə gəlməməsi aparıcı Rövşanə Ağasəv qızını özündən çıxarıb. O, elə canlı efirdə İlkin Əhmədov barədə fikirlər səsləndirib. Respublikanın əməkdar artistidir. Məsuliyyət sıfır. Biz saat 6-dan buradayıq. Hardasan, İlkin Əhmədov. Biz sənə hörmət etmişik, əziz bilmişik. Anonslar paylaşılıb, insanlar da səni gözləyir. Əməkdar artist adını daşıyırsan, vaxtında efirə gəlmək lazımdır. Gələ bilmirsən, deyərdin ki, gələ bilmirəm, zamanım yoxdur. Efirə çıxmaq istəyən nə qədər müğənni var. Gələcəkdilər, canla başla əyləşəcəkdilər. Hardasan, bu qədər tıxac olub, hörmətsizlikdir bu. O zaman bizdən də gözlə. Nə haqla efrimizi boş qoyursan, biz sənə bu haqqı verməmişik. Dünəndən deyərdin ki, yatıb qalacağam, yeyib qalacağam, gəlmək imkanım yoxdur. Əməkdar artistsən, bu xalqın, ölkənin təmsilçisisən, xaricidə ölkəni təmsil edirsən. Bugün səni hörmətli bilib efirə dəvət etmişik. Sən bizim efirə problem yaradırsan, xalqa və efirə qarşı hörmətsizlik edirsən. Gəlsən belə efirə çıxmağına ehtiyac yoxdur. Qeyd edək ki, İlkin Əhmədov sonradan efirə gəlsə də, Rövşanə Ağasəv qızı efirin sonuna 10 dəqiqə qaldığını deyərək onu efirə buraxmayıb.